Yunanistanın Saloniki şəhərində 18-ci beynəlxalq kitab yarmarkası keçirilib. Yarmarkada ölkəmiz də təmsil olunub. Prezident İlham Əliyevin sərəncamı ilə cari ildə elan olunan Nizami Gəncəvi ili çərçivəsində Yunanistandakı səfirliyimiz tərəfindən yarmarkada dahi şairin görüşəsi yaradılıb. Azərbaycan stendində Nizami Gəncəvinin xəmsəsindəki miniatürlər nümayiş olunub. Görüşədə dahi şairin ingilis dilində nəşr olunmuş əsərlərinə, eləcə də xəmsə miniatürlərindən ibarət kitablara xüsusi yer ayrılıb. Görüşəni sərgi ziyarətçiləri böyük maraqla qarşılayıblar.